Hər bir xalqın tarixində silinməz iz qoyan görkəmli qadınlar olub. Azərbaycan xalqının da tarixində görkəmli qadın şəxsiyyətlər az deyil. Onlardan biri də Şərqin ilk qadın təyyarəçisi Leyla Məmmədbəyovadır. O, Qafqazın, eləcə də bütün Cənubi Avropa və Yaxın Şərqin ilk qadın təyyarəçisidir. Leyla Məmmədbəyova 1909-cu ilin sentyabrında dünyaya gəlib. Ağır uşaqlıq illəri yaşayan Leyla ailəsi ilə birgə uzun müddət Bakıdan uzaqda yaşamağa məcbur olur. Geri qayıdandan sonra çox keçmir ki, sənədlərini təyyarəçilər məktəbinə verir və bura daxil olur. Əmək fəaliyyətinə 21 yaşında başlayır. İlk uçuşunu isə 1931-ci ildə həyata keçirir. Daha sonra təhsilini Moskvada davam etdirən Leyla Məmmədbəyova 1933-cü ilin martın 17-sində Moskvanın Tüşünov aerodromunda U-2 təyyarəsindən paraşüt ilə tullanaraq Sovet İttifaqının ikinci qadın paraşütçüsü adını qazanır. Bir yıl sonra Cənubi Qafqaz Respublikaları arasında keçirilən paraşütçülər yarışında Leyla birinci yer tutur. Ard-arda gələn uğurlardan sonra 1941-ci ildə aviasiya mayoru rütbəsini alır. Böyük vətən müharibəsi başlayan gündən Leyla Məmmədbəyova cəbhəyə gedəcəyi günü ümidlə gözləyir. Amma bu baş vermir. Buna baxmayaraq, o müharibə illərində yüzlərlə desantçı və 4000 paraşütçü hazırlayıb cəbhəyə yollayır. Onların arasında 2 nəfər Sovet İttifaqı qəhrəmanı adına layiq görülür. Məmmədbəyova təyyarəçi karyerasını 40 yaşında son uçuşu ilə başa vurur. Leyla Məmmədbəyovanın müharibə dövründə və müharibədən sonrakı illərdə aldığı mükafatlar arasında analıq medalı da var idi. O, 6 uşaq böyüdüb tərbiyə etdiyinə görə bu mükafata layiq görülür. 1934-cü ildə lentə alınan İsmət Bədii filmi məhz Şərqin ilk qadın təyyarəçisinə həsr olunur.